İranın dövlət televiziyası cümə günü ali rəhbər Ayətullah Əli Xameneyinin ölkə miqyasında baş verən etirazlarla bağlı çıxışını yayımlayıb. Yenavaz.com xəbər verir ki, Xameneyi İranlıları milli birliyi qorumağa çağırıb və ABŞ prezidenti Donald Trumpa öz ölkəsindəki problemlərə diqqət yetirməyi tövsiyə edib. Xameneyi etdiyi çıxışda bildirib ki, iqtisadi çətinliklər səbəbilə ölkə üzrə davam edən etirazlar fonunda ictimai əmlaka ziyan vurmaqla ABŞ prezidentini razı salmağa çalışan bəzi ixtişaşçılar var. Stat: Ötən gecə Tehranda və başqa yerlərdə ixtişaşçılar ABŞ prezidentinin könlünü xoş etməkdən ötürü öz ölkələrindəki binaları, tikililəri yandırdılar. Statın sonu: O baş verənləri terrorçu əməllər kimi xarakterizə edib. İranın ali rəhbəri Trumpı ABŞ-də olan problemlərlə maraqlanmağa çağırıb. O, İranın etiraz aksiyaları qarşısında geri çəkilməyəcəyini bildirib. Qeyd edək ki, etirazlar ilkin olaraq Tehranda başlayıb. Böyük bazarda çalışan mağaza sahibləri realın kəskin dəyər itirməsinə etiraz olaraq aksiyalar keçiriblər. Nümayişlər daha sonra ölkənin digər bölgələrinə yayılıb və hazırda da davam edir. İnternetin monitorinqi ilə məşğul olan Netbox qrupunun məlumatına görə, cümə axşamı ölkə üzrə internet tam kəsilib.